Azərbaycan xalqın milli müstəqillik gününü qeyd etdiyi bir gündə Neftçi Bərdənin Qarabağ komandasını qəbul edirdi. Oyunun başlamasında 5 dəqiqə qalsa da, stadionun tribunaları, təklif adamları çıxmaq şərti ilə demək olar ki, boş idi. Bir məsələni də nəzərinizə çatdıraq ki, Neftçi Bərdəlilərlə görüşə Yunus Hüseynov və Vidadi Rzayev itkisi ilə çıxırdı. Azərbaycan Milli Çempionatları tarixində Neftçi üçün həmişə ən asan rəqib hesab olunan Bərdə futbolçuları bu dəfə də görüşün ilk dəqiqələrində ənənəni pozmadılar. Elə bunun da nəticəsi olaraq, görüşün üçüncü dəqiqəsində Başlı Kamal Quliyev etdiyi qısa reyddən sonra topu qapıya tərəf yönəltdi. O qədər də təhlükəli olmayan zərbə Qarabağın qapıçısının kobud səhvindən sonra qapıdan keçdi. Bundan sonra da görüş Neftçinin üstünlüyü ilə keçsə də birinci qolun ardı gəlmədi. Buna səbəb bu il Qarabağın güclənməsi versiyası yox, Neftçinin həddindən artıq zəif oynaması idi. Yalnız görüşün 3-də 1 hissəsi arxada qaldığı zaman oyunun 32-ci dəqiqəsində Neftçi snayperi Qurban Qurbanovun dəyək zərbəsi ilə hesabı artırabildi. Bundan 2 dəqiqə sonra isə Bakılıların dırnaqarası Ronaldosu Xaqani Məmmədov cərimə meydançasının içərisindən qüvvətli zərbə ilə hesabı 3-0-a çatdırdı və komandalar fasiləyə bu hesabla çıxdılar. Düz 19 dəqiqə 22 saniyəlik fasilədən sonra futbolçular meydançaya qayıtdılar. Birinci hissəyə nisbətən, ikinci hissədə Bərdəlilər daha aktiv oyun göstərməyə başladı. Lakin komanda məhz bu görüş üçün xarakterik olan 2-3 ötürmədən sonra topu itirmək xüsusiyyətindən əl çəkə bilmirdi. Görüşün 59-cu dəqiqəsində meydan sahiblərinin gənc müdafiəçilərinin səhifindən sonra 21 yaşlı Kənan Kərimov hesab arasındakı fərqi azaltdı və bu, oyunda vurulan sonuncu gol oldu. Oyunun sonlarına yaxın Respublika stadionunda futbol dünyasında analoğu olmayan bir hadisə baş verdi. Belə ki, meydançanın 30 hissəsində iki klub milli çempionluğu uğrunda mübarizə aparır, qaçış sıvrında isə idmanın digər növü olan karate məşqi keçirilirdi. Oyundan sonra Bakılılardan Qurban Qurbanovla Aslan Kərimovun, qonaqlardan isə komandanın kapitanı, Azərbaycan futbolunun, bəlkə də dünya futbolunun rekordçusu 45 yaşlı Əli Quliyevin görüş haqqında təəssüratlarını öyrəndik. Çox çətin oyun oldu. Düzdür, baxmayaraq birinci hissə 3-0 hesabı ilə qalib gəldi, ancaq ikinci hissə doğrudan çətin oldu. Həm də ki, biraz vaxtımıza gətirmədi imkanlardan elə özümüz istifadə edə bilmədik.